Deməli, sənə qapını ustanovka eləməyə başlayırıq. Bu kamin budur. Restavrasiya olunmuş kamində bu. Köhnə kamin idi. İndi onun qapını ustanovkasını, montajın bir videosunu çəkək. Deməli, açırıq bunu. Qapını. Çıxardırıq petildən qapını. Razmeri 63 yarım, 53 yarımadır qapı. 64, 54'ə. Yer qalsa yaxşıdır çox. Tərəziyə salırıq. Altdan yer saxlayırıq ki, kirgi mərmər deyilsin bura. Buldoksinə vururuq. Bu deşiklərdən. Deməli, qapı hazırdır. Tərəziyə salmışıq. Belə də salmışıq, belə də salmışıq tərəziyə. Boldex. 4 yerdən. İndi də qapını da qoyaq üstə. Qapı hazır.